Bu Yusuf Şirinli'si tanıyorsanız. Bu Yusuf Şirinli'yle anlatanlar Ceyhun Ağayev'le birlikte Mehdi Mehdiyev ve Cəlil Xəllo tarafından idare olunan bu dırnağrası qazilər Abid Qafarovun şerlenerek həbs edilməsində əsas rollarda çıxış edirlər. Və Yusuf Şirinli'nin dədəsi İzzət haqqında mənə deyilmadan materiallar gəlir. Deməli, mən icazə verin, onları sizə xatırladım. İzzət öz həmkəndisi mənə yazır ki, araşdırın xahiş edirəm, İzzətin Bakı qeydiyyatı o vaxt ol-ola qaçqın statusu necə alıb? Bu adamın İzzətin Bakı qeydiyyatı olubdur, amma bu qaçqın statusu necə alıb? Maraqlıdır. Çox maraqlıdır. Belə çıxır ki, bunlar 93-cü ildə də Cəbrəli işğal olmamışdan qabaq Bakıda yaşayıb, Bakıda ev olub, status olub, qeydiyyat olub. Amma sonradan qanunsuz üsullarından əsas vətənlər, əslində baxsaq Azərbaycanda çox adam bu qaydada şantaj altındadır. Milletin çox əksəriyyətinə şərait yaradılır, cinayet eləsin, cinayete bulaşsın ki, hakimiyyət sonra o cinayet işindən onları şantaj vasitəsi kimi istifadə eləsin. Mən buradan jurnalistlere müraciət edirəm, Bakıda yaşayanlara, kimin həvəsi var belə şeylərdə. Həqiqətən də jurnalist araşdırması aparmaq istəyənlər varsa, bu İzzətin Ənsən vətənlər mütləq bu qaçqın statusu necə aldığını araşdırın. Sorğu bu nəyəcə, bu çox asan bir şeydir. O sorğu verirsiniz qaçqın komitəyə ki, bu adam haqqında Şirinli İzzət nə vaxtdan qaçqın düşüb, hansı qaydada qaçqın statusu alıb və s. Və Bakı Polis Başpolis İdarəsində, Daxışlar Nazirliyində sorğu verə bilərsiniz ki, bu adam nə vaxtdan Bakıda pasport qeydiyyatına alınıb, hansı ünvanı? Mən özüm də araşdıracağam bunları. İkincisi, İzzət haqqında yazırlar ki, gözü doğrudan dünən də sıra hocam bu danışanda İzzət bizim efirdə mən sual verdim, özü etiraf edir ki, belə adam saxlamışam. Amma adam həbs eləməyiblər. Deməli, bizim döyüşçü qardaşlarımızdan bizi yazır ki, o vaxtı biz hər şəxsən qazidə pul yığıb, onun həbs olunmaması üçün rüşvət vermişik. Biz onu xilas eləmişik. İndi o burada biraz bir ədəb ifadəni işlədir ki, bu hərəkətlərlə məşğuldur. Haramı olsun, burundan gəlsin və s. deyirlər. Üçüncü bir məlumat mənə dostlardan biri göndərib. Yazır ki, mən İzzəti 23 il bundan öncə, 23-24 ilə yazır, 23-24 il bundan öncə tanımışam. Və sonra özü sual verir ki, bilirsinizmi hansı şəraitdə? Və cavabın özü verir ki, bir toyda deməli oynayırdıq, məni toya dəvət elədi, oynamağa dəvət elədi və gedib o toyda oxuyan musiqi şey yoxdur mu qanını? Ona pul verdi, həmən kürdəm mahnısını çaldırdı. Mən deyir, əlimi qaldırdım, bundan bir əl oynadım, sonra fırlandım, getdim. Həmin müğənnin cibinə pul qoydum ki, xahiş edirəm onu oxuyanda o kürdəm sözünü türkəm idi. Həmin türkəm yazdı. Və oyun qutarandan sonra, toy qutarandan sonra mən İzzətdən soruşum ki, bu nə hərəkət edirsən? Sənin milliyyətin nədir belə? Deyə xırtaladı zümək əşib, boş zarafat edirdim. Bu məlumatları əzizən vətənlər mən vacib bildim, sizə çatdıram. Dünən efirdə gördünüz, mən sizə təqdim eləmişdim. Toyuq Şahmuradovun həbsi ilə bağlı narahat olub, status yazanlardan biri də türklərə öz nifrətini açıq şəkildə bir özə vermişdi, öz statusunda dünən. Mən dünənki verişimizi o istələrin vaxt tapıb, imkan tapıb, ikisi-ikisi kəsib paylaya bilməmişim, bunu eləyəcəm mən. Bu kiçik görsənən detallar, əzizən vətənlər,
dövlətimiz üçün çox böyük problemlər yaradırlar. Siz fərqində deyilsiniz. Kiməsə kiçik göstərə bilər, həmən kürdə mahnısınsa. Mən Azərbaycanda elə bir türk, elə bir talış, elə bir ləzgi avar tanımıram ki, o həmən kürdəmi çaldırıb oynasın. Və yaxud da mən elə bir türk, elə bir ləzgi avar tanımıram ki, o hansısa bir talış musiqisini sifariş verib oynasın. Ona görə yox ki, biz onu bəyənmirik. Sonra duraq, hər kəsin öz musiqisi onun sümüyünə düşür. İzzətin də sümüyünə həmən kürdən düşür. O Tağzadə nə idi? Ya Rəşad idi, dərəni göstərdik biz. O da türkə nifrət edir. Bütün bu tərtər cinayətində iştirak edənlər əsən vətənlər. İlham Aslanoğlunun və Abid Qafurovun həbsində iştirak edənlərin əksəriyyətini bir məsələ bağlayır. Hamısında eyni əlamət etnik mənsubiyyət, PKK mənsubiyyəti qırmızı xətnin keçir. Tərtərdə törədilən o cinayəti də məhz Moskvanın sifarişi ilə PKK dövləri İqbal Ağazadə kimi onları burada təşkil ediblər. Ona görə bir-biri müdafiə edirlər.